Azərbaycan Respublikasında koronavirus infeksiyasının 220 yeni yoluxma faktı qeydə alınıb. 145 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahda verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 233644 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 228157 nəfər müalicə olunaraq sağalıb, 3206 nəfər vəfat edib. Aktiv xəstə sayı 2281 nəfərdir. Ölkədə son sutka ərzində 7915, hazırki dövrədə isə 2571016 test aparılıb.